Herkese salam. Sizinlə mən Fatimə Qədirzadə. Bugün biz sizinlə birgə Tubini indiki sadə zaman formasında öyrənəcəyik. Mövzu çox sadədir, çox asandır. Qavranılması, tətbiq olunması, yazıda və s. çox sadədir. Lakin əsasən də tələbələrin ən çox səhv elədiyi mövzu da elə Tubi mövzusu olur. Öyrənməklərinə rəğmən, qaydana tam əzbər bilməklərinə rəğmən bəzən cümlədə Tubini deməyi unudurlar. Bəs bunun səbəbi nədir? Diqqətlə izləyin, çünki bunun səbəbini qaydanı izah eləyə deyəcəm. Və biz başlayırıq. Mövzu yenə dediyim kimi çox asandır. Ona görə də diqqətlə qulaq asın. Çox xırda nüanslar var, onları qaçırmayın. Dediyim kimi Tubinin 3 forması var. Am, is və are və biz bunların hər birini özünə aid subyektlə istifadə edirik. Lakin öncəliklə Tubini keçməmişdən öncə mən sizə şəxs əvəzliklərini izah etmək istəyirəm. Çünki biz əsasən Tubini istifadə edərkən şəxs əvəzliklərindən də çox istifadə edəcəyik. Ona görə də bunları öyrənməyimiz şərtdir. Gəlin başlayaq. Burada hər birini qeyd etmişəm. I mən deməkdir. You sən və yaxud da siz mənası var. He o deməkdir, amma kişi cinsində. She o deməkdir, lakin qadın cinsində. It o deməkdir, orta cins. Yəni heyvanlar və cansız əşyalarla istifadə olunur. Daha sonra we biz deməkdir, they isə onlar deməkdir. Əgər bu isə sizə aydın oldusa, davam edək cümlə quruluşları ilə. Biz nə zaman am, nə zaman is və nə zaman are istifadə edirik? Gəlin bunun üzərində danışaq. Öncəliklə şəxs əvəzlikləri üzərindən gedirik deyə, öncə şəxs əvəzlikləri üzərindən izah edəcəm. Bu arada I şəxs əvəzliyi yalnızca am-lə istifadə olunur. Hətta dəyişik deyək, am Tubisi yalnız I ilə istifadə olunur və başqa heç bir subyektdən sonra biz am görə bilmərik. Am sadəcə I şəxs əvəzliyinə aiddir. Yəni I am. That's all. Bu qədər. Daha sonra is. Is Tubisi ilə biz nələri istifadə edirik? Təkdə olan subyektləri. She, he və it. He, kişi cinsində olan o deməkdir, she, qadın cinsində o deməkdir, it isə orta cinsdə o deməkdir. Az öncə bunun üzərində izahlar verdim və biz bunlardan sonra yalnız is istifadə edirik. He is, she is, it is. Okay, daha sonra biz davam edirik are-la. Nə zaman are istifadə edirik? Biz are, you, we, they əvəzliklərindən sonra istifadə edirik. You are, we are, and they are. Çox sadə bir qaydadır. Sadəcə kiçik biraz praktika tələb edir. Nə qədər çox praktika eləsək, o qədər də cümlədə elədiyimiz səhvlər azalar və cümləmiz daha da dolğun olar. Davam edirik biz buradakı cümlələrlə. Mən burada nümunə cümlələri qeyd etmişəm. Gördüyünüz kimi, mən gözələm, sən mənim dostumsan, o müəllimdir, biz ağıllıyıq, onlar böyükdür. Yəni bu cümlələrin hər birini tərcümə edək. Mən hər bir şəxs əvəzliklərindən istifadə edək deyə və hər bir tubini istifadə edək deyə qeyd eləmişəm. Baxın, I mən deməkdir. Daha sonra biz az öncə qeyd etdiyim kimi I-dan sonra yalnız am istifadə edirik. Yəni am yalnız I şəxs əvəzliyinə istifadə olunur. I am gözəl sözü isə ingilis dilində beautiful və yaxud da nice deməkdir və biz də bura qeyd edirik beautiful. I am beautiful. Mən gözələm. Okay, sonra davam edirik. Sən mənim dostumsan. Burada sən mənim dostumsan hissəcikləri var və əlavə olaraq bir də to be var. Sən nə deməkdir? You. You-nu qeyd edirik bura. You. You-dan sonra bizdə hansı to be tələb olunur? Təbii ki də are. You are mənim my deməkdir. My dost sözü isə friend deməkdir. You are my friend. Sən mənim dostumsan. Bu da belə. Daha sonra davam edirik. O müəllimdir cümləsi ilə. Burada biz həm he, həm də she şəxs əvəzliklərini istifadə edə bilərik. Bunların heç bir fərqi yoxdur. Çünki müəllim həm qadın ola bilər, həm də kişi ola bilər. Amma it istifadə edə bilmərik. Çünki bura yalnızca cansız və yaxud da heyvanlar daxil edilir. Yazaq məsələn, he, mötərizədə də she yazıram, ikisi də ola bilər. Is, çünki biz bunlardan sonra is istifadə edirik. He və yaxud da she is a teacher. Mütləq ki, sayıla bilən isimlərin qarşısında article istifadə eləməliyik. Bunun da öz mövzusu olacaq ya da bəlkə də hər hansı bir qaydanın içərisinə sıxışdırıb deyərəm bunların ümumi qaydasını. Bilmək olmaz, bəlkə də indi izah elədim. Daha sonra davam edirik. Biz, we qeyd edirik bura. We. Daha sonra bizdən sonra, yəni we əvəzliyindən sonra hansı to be gəlir? Are. We are ağıllı. Ağıllı sözü clever or smart. İkisini istifadə edə bilərik. We are smart. Smart.
Okay. Biz ağıllıyıq deməkdir. Cümləmiz tamamlandı. Daha sonra onlar böyükdür. Onlar, they, şəxsi əvəzliyimiz burada. Yazırıq bura, they. Bu şəxsi əvəzliyindən sonra bizdə are tugisi gəlir. They are. Böyük söz isə big deməkdir. They are big. Okay. Bu da bizim cümlələrimiz. Gördüyünüz kimi çox sadə cümlələrdir, çox asandır və öyrənilməsi çox sadədir. Və ingilis dilinin əsas girişi elə bu qaydadır. Bu qayda ilə biz başlayırıq cümlə quruluşlarını öyrənməyə. İndi davam edirik biz sual forması ilə. To be'nin sual forması necə yaranır? To be'nin sual formasını yaratmaq üçün biz cümlə içindəki to be'ni mübtədədən qabağa keçirdəcəyik, yəni əvvələ gələcək. Gəlin nümunə üzərində izah edək. Az öncə biz bu cümləni necə dedik? Mən gözələm. I am beautiful. Düzdür? Yəni nümunə üzərində bir dənəsini izah edeyim sizə. Sonra davam edək. Bir dəqiqə. Okay. I am beautiful. Okay, bu yazıldı bura. Və biz bunun sual formasını yaratmaq istəyirik. Necə yaradacağıq? To be keçəcək önə. Yəni subyektdən önə. Yazırıq am, daha sonra subyekt, I, gözəl sözü, beautiful. Am I beautiful? Mən gözələm. Bir sualdır. Daha sonra davam edirik digər nümunəmizlə. Sən mənim dostumsan. Az öncəki cümlələrin sual formasını yaradırıq. You are my friend demişdik. İndi dəyişdiririk. Are keçir önə. Are you my friend? Are you my friend? Okay. Daha sonra devam edirik. O müəllimdir. Devam edirik. Yəni burada bir he və yaxud da she əvəzliklərini istifadə edək. Is she or he a teacher? Okay, bu da aydındır məncə. Biz ağıllıyıq. We are clever or we are smart demişdik. Are we smart? Biz ağıllıyıq. Sual formamızı yaratdıq. Onlar böyükdür. Are they big? Məncə çox sadədir, anlaşılması da, tətbiqi də çox rahatdır. Nəysə, anlamadığımız bir məqam olsa, mütləq ki, çox xahişəm şərhlərdə bildirin və mən hər birini cavablayım. Və biz artıq to be'nin inkar forması ilə davam edirik. Gördüyümüz cümlələrə əsasən deyirik ki, biz to be'nin inkar formasını yaradanda deyil istəcəyini əlavə edirik. Mən gözəl deyiləm. Sən mənim dostum deyilsən. O müəllim deyil. Biz ağıllı deyilik. Onlar böyük deyil. Bəs bu to be'nin inkar forması necə yaranır? Çox sadə, çox və asan, hədsiz asandır. Sadəcə olduğu kimi cümləni yazırıq və to be'dən sonra not hissəciyini qoyuruq. That's all. Bu qədər sadə. Məsələn, bayaq dedik I am beautiful. Düzdür, mən gözələm demək idi. Amma indi deyirik ki, mən gözəl deyiləm. Bu deyiləm hissəciyini biz to be'dən sonra yazırıq. Yəni not beautiful. I am not beautiful. Daha sonra sən mənim dostum deyilsən. You are nə gəlir? Not. You are not və yaxud da qısa formada aren't da deyə bilirik. Aren't my friend. Sonra davam edirik. O müəllim deyil. He or she is not və yaxud da isn't qısa forması. Isn't a teacher. Burada yaxşı yadıma düşdü. Sizə itə aid də bir cümlə verəcəm. Hətta buradan qeyd edeyim. O ilan deyil. Bunu siz qurarsınız. Daha sonra we are not və yaxud da we aren't smart. Onlar böyük deyil. They are not. Mötərizədə qısa formasını qeyd edirəm. Aren't big. O ilan deyil cümləsini sizdən xahiş edirəm ki, siz yazasınız və şərhlərdə qeyd edəsiniz. İstəsiz bunun 3 formasını yaza bilərsiniz. O ilandır, o ilandır sual və o ilan deyil. Cavab olaraq deyə bilərsiniz. Əziz tələbələr, səhifəmi izləməyi, videoya şərh yazmağı və bəyənməyi unutmayın. Ümidvaram ki, sizin üçün qaranlıq qalan heç bir məqam yoxdur. Və sonunda sizin üçün kiçik bir tapşırıq hazırlamışam. Bu tapşırığı həll edib, istəsəniz şərhlərdə, istəsəniz mənim şəxsimə göndərə bilərsiniz. İnşallah görüşərik. Hələlik.